Suraxanı rayonu yeni günəşli massiv V bina 30-dayıq. Problem liftin işləməyi ilə bağlıdır. Yəni mütəmadi olaraq xarab olur. Baxmayaraq ki, təzə lifti gəlib düzəldirlər, amma yenə də xarab olur. 5 nəfər məsələn liftə minir, lift yüklənir, dayanır. Tez-tez məsələn adam qalır. Kamera olmalı idi orada. Qoyulmalıdır, qoyulmuyor. Peş biri yoxdur. Kamera olanda bilirlər ki, liftə adam qalıb da gəlib çıxartmalıdır. 10 gün, 15 gün işləyir, yenə bir ay, 2 ay getdi. Doğrudan da təzədir. Burası bunun bağlanmalıdır. Bunun təhlükəsi nədir? Əlini ata bilər, balaca uşaq. Yəni, bura bağlanmalıdır. Gərginliyi tok vura bilər və yaxın. Təhlükəsi texnika qaydaları nöqteyi nəzərdən bu bağlı olmalıdır. Mən liftə baxanım. Gündəlik liftə baxıb, liftin zayıfqalarını verənəm, bir də liftə qalanları çıxadanam. Heç olmazsa həftədə bir dəfə, iki dəfə liftə qalan olur. Mən gəlib liftdən adamları çıxadıram. Liftə yarım dişləmirəm.